Ekimin 20-ci ilin aprelinə qədər işsiz kimi qeydiyyata alınanlarla yanaşı, xüsusi karantin rejimi dövründə işsiz kimi qeydiyyata alınan şəxslər də bir dəfəlik ödəməni ala biləcəklər. Növbəti sujetdə konkret olaraq kimlərin, ailə üzvlərindən neçə nəfərin bu yardımdan yararlana biləcəyi ətraflı izah edilir. İşsiz şəxslər üçün nəzərdə tutulan 190 manat məbləğində bir dəfəlik ödəmə, ailədə əmək qabiliyyətli, lakin faktiki işsiz olan və sosial ödəniş almayan övladlara da veriləcək. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdürü Babək Hüseynov məlumat verib. Onun sözlərinə görə, əgər ailədə ər və arvad ikisi də işsizdirsə, onlardan birinə eyni zamanda ailənin digər üzvləri, ailənin oğlu və ya qızı işsizdirsə və sosial ödəniş almırsa, onlara da 190 manat məbləğində bir dəfəlik ödəmə veriləcək. Müraciət edən şəxsin əri və ya arvadı, əmək pensiyası, istənilən növ sosial müavinət, təqaüd, kompensasiya, ünvanlı dövlət sosial yardımı alırsa, sahibkar kimi vergi ödəyicisi kimi, yəni uçotdadırsa, bu halda bu ödəniş ödənilməyəcəkdir. Ancaq bu hal onların işsiz övladlarına tətbiq olunmur. Belə hal olduqda valideynlərə ər arvada ödənilmir. Əgər bu halların heç biri yoxdursa, ər və yaxud arvadın birinə 190 manat məbləğində bir dəfəlik bu ödəmə ödənilir. Övladlarla münasibətdə isə hər hansısa bir fərqlilik qoyulmuqdur. Əgər onların 18 yaşına çatmış övladları varsa və işsiz statusu aldıqdan sonra onların özlərinin vəziyyətinə baxılır. Əgər onların qüvvədə olan əmək müqaviləsi və yaxud pensiyası deyirlərsə, təqaüdçü deyirlərsə, onlar da 190 manat məbləğində bir dəfəlik ödəmək üçün müraciət edə bilərlər. 2020-ci ilin aprelinə qədər işsiz kimi qeydiyyatda alınanlarla yanaşı, xüsusi karantin rejimi dövründə işsiz kimi qeydiyyata alınan şəxslər də bir dəfəlik ödəməni alacaqlar. Artıq bir dəfə müraciət etmiş şəxsin təkrar müraciətinə ehtiyac yoxdur. Həmçinin şəxsiyyət vəsiqəsinin müddəti bitmiş şəxslər üçün də xüsusi karantin rejimi dövründə müraciət imkanı yaradılıb. Belə ki, onların şəxsiyyət vəsiqəsinin müddəti xüsusi karantin rejiminin sonuna dək uzadılıb. Bundan başqa, ödəmə prosesi bütün respublika üzrə eyni vaxtda həyata keçiriləcək. Burada heç bir növbəlilik yoxdur. Vətəndaşlar darıxmadan müraciət edə bilərlər. Daxil olmuş müraciətlər nəzərə alınaraq onların ödənişlər həyata keçiriləcək və hər hansısa bir əlavə sənədə, bank araşına, bank nömrəsinə yanlış fikirlər formalaşır ki, yəni belə fikirlər səslənir ki, mütləq bankda heç bir problem yoxdur. Sadəcə müraciətlər əsasında haqqı, hüququ olan hər bir vətəndaşa bu ödəmə Nazirlik tərəfindən nağdsız qaydada həyata keçiriləcəkdir. Onlara SMS göndəriləcək, ödənişi hansı ödəniş müəssisəsindən ala bilərlər, onun ünvanı və şəxsiyyət vəsiqəsi ilə yaxınlaşaraq həmin müəssisədən vəsaitlərini əldə edə bilərlər. Vətəndaşlara bir dəfəlik ödənişlərin verilməsinə gəlincə, şöbə müdürünün sözlərindən görə proses ən qısa müddətdə başlanacaq. Qeyd edək ki, bu ödənişlərin işsiz kateqoriyasında olan şəxslərə aprel və may aylarında verilməsi nəzərdə tutulub. Bir dəfəlik ödəmə ilə bağlı vətəndaşlar e-sosial.az portalında e-xidmətlər bölməsində vətəndaşların iş axtaran və işsiz kimi qeydiyyata alınması, qeydiyyatdan müvəqqəti çıxarılması və qeydiyyatın müvəqqəti ləğv edilməsi linkinə daxil olmaqla qeydiyyatdan keçə bilərlər. Əhməd Məmmədov, Şam İsmayılov, ATV Xəbər.